Gürcistan'da vaxtilə Avropa İttifaqı'yla bağlı olan simpatiya göstericileri qat-qat yüksəkdir olub. Moldova ilə də bağlı. İndi bir qədər fərqlidir və siz də haqlı olaraq Ukrayna məsələsinə vurğuladınız. Həm Moldova, həm Gürcistan bu postsovet ölkəsidir. Və onların yəni ictimai rəyə görə Ukraynaya dəstək, xüsusən də Avropa İttifaqının ABŞ-dan olan dəstək bu cür şərtli və yaxud da ki dozalaşmış formada gəlməməli idi, tam formada gəlməli idi. Yəni bu postsovet məkanında olan ölkələr üçün müəyyən bir gözlənti vardır ki, yəni bu ölkələr süper güclərin dəstəyi deyildikdə tam formada müəyyən bir ölkənin arxasında durmaq. Ona Ukraynanın arxasında olan o gələn dəstək, müəyyən bir dozalı dəstək, mən hesab edirəm ki, həm Gürcistanda, həm də Moldovada bu istiqamətdə çox ciddi belə deyim də, istimai qınaq yaradıb və bu da özünü bu formada göstərir. Və burada başqa bir maraqlı məqam isə şərq tərəfdaşlığı ilə bağlı olan məqamdır. Çünki şərq tərəfdaşlığı ölkələri içərisində faktik olaraq Ukrayna, Moldova, Gürcistan ayrılmışdı. Belarus, Azərbaycan, Ermənistan bir qədər ayrı düşərgədə hesab olunurdu və Ermənistanın da son zamanlar belə deyim də, birinci düşərgəyə yaxınlaşacağı ilə bağlı fikirlər var idi. Moldovada və Gürcistanda olan bu proseslər, bir ləvvəl olmayan proseslər, mən hesab edirəm ki, o şərq tərəfdaşlığının növbəti fazasında əgər belə bir o differensiyalaşmış inkişaf istiqaməti görünürdüsə, bunu tam belə deyim də, artıq bu baxış bıçağının tam olaraq sıradan çıxarılmasını deyilir. Amma o ki, qaldı, müharibə ehtimalı var mı? Əlbəttə var. Amma bilirsiniz... Mən müharibə deyəndə təkcə sırf bir ölkənin digərinin hərbi müdaxiləsini nəzərə tutmuram da. Məsələn, Şimali Osetiyada və Abxaziyada olan silahlı qruplar aktivləşə bilər və s. Yəni, variantlar... Mən o formada. Yəni, demədim, əgər belə deyim də, Rusiya qərb arasında bu müəyyən bir Rusiya hərbi birləşmələrinin müəyyən bir aktivləşməsinə gətirib çıxaracaqsa, Ukrayna ilə bağlı sülh və yaxud da ki, orada sərbəstləşmədən Rusiyanın hər hansı bir hərbi gücdən istifadə edib etməyəcəyi bu çox ciddi bir sual olabilir. Birləşmiş Ştatlar Trump hakimiyyətə gəlsə, Ukrayna mövzusu yaddan çıxsa, bir anlıq Gürcistan vəziyyətini təsəvvür edir. Yəni, bu özü çox belə maraqlı və xüsusən də yəni, sizin bu digər studiyada biz öncəki həftələrdə müzakirə etdik bu məqamı ki, yəni Rusiya və Ukrayna arasında olan müharibəni indiki olduğu kimi saxlayaraq bitirilərsə, faktik olaraq Rusiya yarım milyonlu döyüş qabiliyyətli ordu ilə ayrılacaq və böyük iqtisadi problemlərlə ayrılacaq. Çünki sanksiyalar altındadır və belə olan halda yəni bir gücü, yəni bir potensialdan istifadə edib digər o çatışmamazlığı aradan qaldırmamaq bu çox nadir bir tarix haldır. Mütləq bundan istifadə olunacaq və bu kontekstdə qonşularla münasibət nə cür olacaq və elə iki gün əvvəl Rusiya prezidenti də o istiqamətdə, yəni Rusiya ordusunun nə cür döyüş qabiliyyətli olur bu barədə dedi. Bu özü çox vacib məqamdır. Yəni siz dediyiniz ssenari o zaman ola bilər ki, Rusiya-Ukrayna məsələsi ilə bağlı müəyyən bir aydınlıq var və Rusiya hərbi, demək ki, sərbəstləşən hərbi gücündən bu istiqamətdə istifadə edə bilər. Amma burada bilirsiniz, yəni mən böyük bir konfrontasiya gözləmirəm Gürcistanın daxilində, çünki mən elə bir qədər Moldova ilə bağlı olan məqamlarda da dedim. Yəni Avropa meyilli insanların böyük bir qismi artıq Avropadadır. Gənclər, yəni etiraz edən, sosial şəbəkələrdə aktivliyi görünən insanlar real seçki anı seçki məntəqəsində iştirak etmirlər həmin proseslərdə. Yəni bu universal bir həqiqətdir. Bu Gürcistanda da belədir, Moldovada da belədir, Avropa İttifaqının digər ölkələrində də belədir. Ona görə də Gürcistanda hər hansı bir ssenari olsun və sonradan tam ki 2003, 2005, 2008-ci illərdə olan prosesləri yenidən 2014-cü ildə olan prosesləri yenidən Ukrayna ilə Gürcistanda təkrar etmək, yəni onu edə biləcək insan potensialı nə Gürcistanda, nə Ukraynada qalmayıb, hamısı artıq Avropa İttifaqındadır.